günaydın Məhəmməzlərim. Salam, xoş gördük. Bütün müsəlman dünyamızı Qurban Bayramı münasibəti ilə ilk öncə təbrik edirəm. Məhəmməzlərim, kəsdiyiniz qurbanlar qəbul olunsun. Yaxşı niyyətli ürəklərimizdə nə yaxşı niyyətlərimiz varsa inşallah çin olsun. Allah bizim günahlarımızı keçsin, günahlarımızdan bizi bağışlasın. Və bu gözəl bayram günündə biz yenə də canlı efirdəyik. Və bugünkü verilişimizin qonaqları ilə sizi tanış etmək istəyirəm ilk öncə. Dr. Canpolad Klinikanın rəhbəridir. Bugün bizim studiyamızın qonağı terapevt androloq, həmçinin Ukrayna andrologiya elmi üzrə tibb elmləri namizədidir. Canpolad doktor, sabahınız xeyir olsun. Bayramınız da mübarək. Təşəkkür edirəm ki, bu bayram günündə bizimləsiniz. Və Dr. Canpolad Klinikanın rəhbər müavini və həmçinin Avropa-Ukrayna Androloglar Assosiasiyasının üzvü, Ukrayna Andrologiya Elmi üzrə Tibb Elmləri namizədi urolog-androloq Elnur Hüseynov da. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Bugünkü verilişimizin qonağı, deməli, sizi təqdim etdim. Və CD cinsiyyət sistemi xəstəlikləri bugünkü bizim mövzumuzdur. Müalicə və diagnostikada olan çətinliklər. Məhəmməzlərim, canlı efirdə isə təbii ki, bizə qoşula bilərsiniz və hər iki mütəxəssislərimizə mövzumuzla bağlı öz suallarınızla müraciət edə bilərsiniz. Mövzumuza keçid almamışdan öncə qısa bir məlumat klinika haqda verim və sonra ilk olaraq sözü Dr. Canpolada verəcəm. Demək, Dr. Canpolad klinikası hər birimiz artıq bilirik ki, təzə bazarın arxasında yerləşir müəmməzlərim və məhz bu klinikada həkim qəbulu pulsuzdur. Bu klinikada endirimli müayənə, müalicə ala bilərsiniz və öz sağlamlığınızı, həm də ailə üzvlərinin sağlamlığını məhz bu klinikaya etibar edə bilərsiniz. Klinika haqda daha ətraflı məlumatı siz internet vasitəsilə də ala bilərsiniz. Dr.canpolad.az saytında və yaxud Facebook səhifələrini bəyənə bilərsiniz. Binəqədi rayonunda yaşayan insanlara şad bir xəbərimiz var. Artıq Dr. Canpolad Klinikanın filialı Binəqədi rayonunda da fəaliyyətə başlayıb və Binəqədi rayonunda yaşayan insanlar üçün 50% endirimlə burada müayənə müalicədən, yəni bu əhalilə Binəqədi rayonunda yaşayan insanlar 50% endirimlə yararlana bilərlər. Və bir xəbərim də olacaq. Əgər siz anonim qalaraq Dr. Canpoladla öz problemlərinizlə, səhətinizdə olan problemlərlə bölüşmək istəyirsinizsə, əgər siz 050 və 051 abunə işləyirsinizsə 69-29 yığaraq, anonim qalaraq, adınızı söyləmirsiniz, soyadınızı, telefon nömrənizi, sadəcə olaraq öz problemlərinizlə Dr. Canpoladla 24 saat ərzində bölüşə bilərsiniz. Bu problemlər nədən ibarət olmaz? Sonsuzluqdan əziyyət çəkirsinizsə, cinsi zəifliyi varsa və yaxud toy gecəsi uğursuzluğu, bu cür problemlərlə hətta psixoloji dəstəyə belə ehtiyacınız varsa, Dr. Canpoladla əlaqə saxlaya bilərsiniz. 050 və 051 abunə işləyirsinizsə. Dr. Canpolad, buyurun, sözü sizə verirəm. Çox sağ olun. Mən də xalqımızı, ümumiyyətlə Türk dünyasını, müsəlman dünyasını bugünkü Qurban Bayramı münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm. Kəsdiyiniz qurbanlar Allah tərəfindən qəbul olunsun. İnşallah. Və xalqımıza həmişə toy, bayram, əmin-amanlıq arzulayıram. Amin. Və bu günləri mən istəyirdim ki, bu bayram günündə həmişə mən söyləyirəm ki, insanlar sağlam nə qədər olsalar, o qədər həyatları demək mənalı və xoşbəxt ola bilər. Və hər birimiz çalışmalıyıq ki, sağlam və xoşbəxt olaq. Və bunun üçün isə sağlamlığımıza heç vaxt bir yana qalmamalıyıq və vaxtında həkimi, klinikanı, mütəxəssisi düzgün seçərək, düzgün ünvana müraciət etmək və problemləri həll etmək lazımdır. Hörmətli tamaşaçılar, mən istəyirdim ki, bu günlərim sizinlə bu sidik cinsiyyət sistemində olan xəstəliklər, onların törətdiyi fəsadlar, daha sonra onların diaqnostikasındakı çətinliklər və ən sonda isə müalicə taktikası və müalicədə olan çətinliklər. Bunlarla bağlı sizə ətraflı doktor Elnurla deyək ki, sizə məlumat verək. Bilirsinizmi, sidik cinsiyyət sisteminin xəstəliklərindən mübarizə işinin çətinliyi əlal xüsusən ondan ibarətdir ki, bu xəstəliklər əsasən infeksiyon tipli xəstəliklər uzun müddət gizli, fəsadsız, problemsiz bədəndə yaşayır və demək olar xəstə olduğu halda özün tam praktik sağlam hesab edir. Ən ağırlıq buradan ibarətdir. İkinci bir səbəb odur ki, infeksiyalar hər zaman tapılmır. Onlar demək olar gizlənə bilirlər, təsadüfi müayinələr zamanı üzə çıxa bilirlər. Bunun üçün bizim əlimizdə nə qalır? Yalnız və yalnız yeganə olaraq demək bizim əlimizdə laboratoriyanın, dəqiq laboratoriyaların, düzgün müayinələrin
nəticəsinə biz etibar etməliyik. Hansı ki, onun köməkliyi ilə biz demək olar, diagnozu dəqiq qoya bilərik. Çünki deyək ki, mikroplazma, uroplazma dəfələrlə biz demişik ki, 10 il, 15 il bədəndə qala bilir, heç bir fəsad problem yaratmır. Ancaq təəssüflər olsun ki, orqanizmi hər hansı bir ağır stres keçirdərsə, ağır bir infeksiyon proses keçirdərsə, bu infeksiyalar baş qaldırır və demək olar, böyük fəsadlar verir. Ən böyük fəsadlar da ondan ibarətdir ki, hörmət tamaşaçılar, bu demək sonsuzluq problemi yarada bilir. Yəni, mikroplazma, uroplazma, orada gördüyünüz kimi biz spermogramanın analizi ediləndə, orada deyək ki, spermatozoidlərə bu infeksiyalar yapışır, onların hərəkətli faizini aşağı salır və eyni zamanda demək olar ki, özlərini məhv etməklə spermatozoidlərin onların sayını azaldır. Və nəticədə nə baş verir? Sonsuzluq baş verir. Kişi sonsuzluğu. Çünki spermatozoidlərin sayı və hərəkətlik faizi normal olmasa, cətlik, aktivlik olmasa, görürsünüz mü orada ekranlarda ölü spermatozoidlər, onların birinci müalicədən əvvəl, daha sonra müalicədən sonraki aktivliyi siz görürsünüz. Bu ondan ibarətdir ki, infeksiyalar həmən ölən spermatozoidləri öldürür, hərəkətliyini zəiflədir və bunun nəticəsində də demək olar ki, kişi sonsuzluğu baş verir. Və bunun müalicə taktikasında uzun müddət demək olar ki, müşahidə etməlidə ki, həkimdən böyük təcrübə, böyük səvad lazımdır ki, bunun səbəbini tapa bilsin. Çünki bayaq dediyim kimi, mikroplazma, uroplazma, deyək bunlar hər zaman görünməyən infeksiyalar tipindədir. Təbii ki, bilirsinizmi, bu laboratoriyada bütün müayinələrin aparılmasında sonsuzluq problemini həll edərkən müayinə toplum getməlidir. Yəni, burada qanın ümumi analizi gördüyünüz aparatda avtomatik qan analizatorunun köməkliyi ilə 19 parametrli qanın ümumi analizi burada gedir. Daha sonra demək burada biz CD-in ümumi analizini aparmalıyıq. Daha sonra prostat vəzin kişilərdə deyək ki, şirəsinin müayinəsi aparılmalıdır. Daha sonra spermogramanın müayinəsi aparılmalıdır. Bundan sonra demək istəyərdim ki, qanda immunofferment analizlərinin aparılması, yəni ki, bütün infeksiyalar orada sitomegalavirusu, gerpesi, xlamidadır, mikroplazma, uroplazma, gardnerella və s. Hətta bir çox təhlükəli infeksiyalar var ki, mütləq onların da aparılması vacibdir. Hansı ki, bunlar sifilisi, spiddi, hepatit B-di, hepatit C-di. Mütləq bunların müayinəsində də böyük ehtiyac vardır bu zaman. Bundan əlavə, gördüyünüz kimi burada laboratoriyada iş gedir və bu avtomatik aparat özü cavabı yazıb hazırlayır. Bizim işimiz yalnız yazılan cavabı ingilis dilindən Azərbaycan dilinə tərcümə edib cavabları hazırlamaqdır. Bundan sonra gördüyünüz bu aparat 4D datçikli demək, bunu mütəxəssislər gözəl bilir. Ən son uzi aparatıdır ki, hansı ki burada hamiləlik zamanı dölün, demək, ana bətnində öz rəngində, hətta bəzən deyirlər ki, kimə oxşadığına qədər biz onu tuta bilirik, fəsadlarını tuta bilirik. Yəni ki, burada problem var, yox. Eyni zamanda burada uzi aparatından təzə olması ilə yəni, mütləq vacibdir. Yəni, görüntülərin necə aydın, gözəl görüntüsünü siz görürsünüz. Burada demək, eyni zamanda bu aparatın köməkliyi ilə biz 3D datçiklərlə, yəni biz burada prostat vəzi müayinəsi, deyək ki, xayaların müalicəsi, doğum çıxaran yolların, varikosil, xaya damarının varikosilin müayinəsi, qaraciyərin, böyrəyin, silik yollarının müayinəsi mütləq vacibdir. Bax, gördüyünüz bu aparat uroflorometrdir. Hansı ki, burada silik kanalında olan bitişmələri, strukturanı biz təyin edir. Görsün, orada problem var, infeksiyon proses keçirildiyinə xəbər verir. Xəstədə az-az qırıq-qırıq tez-tez CD getmələrin olmasının qrafikidir, bax bu gördüyünüz və bunu biz müalicə edirik. Müalicədən sonra isə gördüyünüz o qrafik tamamilə dəyişir və demək tez-tez CD getmələr demək burada ləngiyir artıq. Xəstəni də yandırma, göynəmə, acıştırma problemləri itir. Bunu deməkdir ki, yəni burada gördünüz mü? Burada artıq müəyyən qədər o çertiyojda verilən qrafikdə hündürlük bərpa olundu. Bu ondan ibarətdir ki, yəni artıq oradakı yolda olan problem
şişkinlik, dəyəksilik yollarının daralması yıxşırıldı ki, artıq o deyək ki, çertörcdə qrafikdə dəyişiklik baş verdi. Bax, orada bilirsiniz mi, o da həkim görsədir, orada çox ciddi struktura var. Yəni, bu xəstəyə çox böyük yandırmalar, göynəlmələr, uzun müddət müalicəyə tabi olmayan ağır bir formadır bu. Struktura adlanır bu. Bunun da demək, biz diferensiasiya edirik bəzən, çox vaxtı prostat vəzinin adenoması ilə strukturanı səhv salırlar və demək, xəstənin bu problemini adenoma kimi qəbul edirlər. Və hörmətli tamaşaçılar, fikir verirsinizsə, bu gördüyünüz bütün diagnostik aparaturalar bizim klinikada demək olar fəaliyyət göstərir. Və əlimizdə olan bu aparatların biz köməkliyi ilə sidik cinsiyyət sisteminin fəsadlarını verən sonsuzluğu, cinsi zəifliyi, toy gecə sığursuzluqları, ereksiya zəifliyi, eyakulyasiya vaxtının tez baş verməsi, xroniki sistitləri demək biz burada həll edə bilirik. Və xəstələrin gecə və gündüz sidik ifrazının pozulmasından əziyyət çəkməsini biz həll edə bilirik. Eyni zamanda burada deyərdim ki, xəstələrdə çox vaxtı xanımlarda deyək ki, qeyri-ixtiyari sidik ifrazının olması, bu problemləri biz bu aparatlarımızın köməklə diagnostik edirik, müalicə edirik. Eyni zamanda burada gördünüz mü, penil doplerin aparılması, yəni ereksiya zəhliyinin əsl səbəbi arteriyadadır mı problem, yaxud vena damardadır mı problem. Bunu biz orada çox gözəl tuta bilirik və bu respublikada yalnız və yalnız bizim klinikadadır və bunun köməkliyi ilə biz dəqiq diagnoz qoyaraq daha düzgün müalicə biz apara bilirik. Görürsünüzmü, hörmətli tamaşaçılar, əlin altında bu qədər diagnostik aparatlar olmasa biz xəstəni tam dəqiq müayinə edə bilmirik. Təəssüflər olsun ki, çox vaxtı bu aparatlar yoxdur, amma bu aparatlarsız bir-iki analiz etməklə sidiyin və yaxud yaxman analizi xəstəyə diagnoz qoymağa çalışırlar. Bu qətiyyən düz deyil və heç bir nəticə xəstəyə vermir. Xəstə sonunda həkimdən və klinikadan narazı qalır. Ona görə ki, bu aparaturaların hamısı əlin altında olmalıdır ki, dəqiq diaqnoz qoyub düzgün müalicə verək. Hörmət tamaşaçılar, indi mən istəyərdim ki, bizim Elnur doktor bu bizim klinikada olan müalicədəki müalicəvi aparatlar, fizioterapiya aparatları haqqında sizlərə məlumat versin və siz də biləsiniz ki, əgər müalicə zamanı yalnız dərmanın verilməsi, reseptin yazılması, heç vaxt sidik cinsiyyət sistemində illərlə demək xəstəlik olan xroniki xəstəliklərin, onların fəsadlarını, yəni dediyim kimi sonsuzluğu, cinsi zəifliyi, toy gecə sığursuzluğu, xroniki sistitləri, qeyri-ixtiyari sidik ifrazının pozulması, sidik ifrazının gecə gündüz pozulmalarını bu aparatlar, müalicəvi aparatlar əldə olmasa onu müalicə etmək mümkün deyil və o işdən hər bir xəstə yayınmalıdır ki, yalnız dərmanla xəstə sağalmayacaqdır. Və bu aparatlarla müalicə işini Elnur doktor sizə ətraflı məlumat verəcəkdir. Buyurun, doktor. Biz də xalqımızı Qurban Bayramı münasibəti ilə təbrik edirik. Hər kəsə uzun ömürdən sağlığı arzulayırıq. Və doktor söylədi, diagnostika aparatlarından danışıldı. Biz həmişə söyləyirik, doktor Zampolad İmamovun klinikası bir elm mərkəzidir və klinikamızda bugünkü gün dünyanın əksər klinikalarında olmayan avadanlıqlarımız var və doktor diagnostik aparatlardan söhbət açdı, biz müalicə aparatlarından danışacağıq ki, hansı ki hal-hazırda... Doktor, çox üzr istəyirəm, reklamlardan sonra mütləq danışacağıq. Mənim əzlərim üzr kanalında reklamlarda kanalı dəyişməyin, bizimlə qalın. Biz devam edirik məhəmməzlərim. Bütün yeni qoşulan tamaşaçıları salamlayıram. Qurban bayramınız mübarək olsun məhəmməzlərim. Və bir daha xatırlatmaq istəyirəm ki, studiyamızın qonaqları Dr. Can Polat klinikanın rəhbəri, terapevt-androloq, Ukrayna Androloqlar Assosiasiyasının üzvü, Ukrayna Androloqiya Elmi üzrə
tibb elmləri namizədi Can Polad İmanovdur və Dr. Can Polad klinikanın rəhbər müavini, uroloq, androloq, Avropa Ukrayna Androloqa Asosiasiyasının üzvü və Ukrayna Androloqiya tibb elmləri namizədi Elnur Hüseynovdur və mövzumuz cinsiyyət sisteminin xəstəlikləri diaqnostikada və müalicədə olan çətinliklərdir. Və doktor, reklamlardan öncə siz müayinə və müalicə aparatlarını tanış edirdiniz. Müayinə və danıqlar haqqında doktor danışdı və müalicə aparatlarından matriks urologiya aparatı haqqında danışmaq istəyir ki, bugünkü gün vakum terapiya cinsi zəiflikdə ən əvəz olunmaz bir müalicə sxemlərindən biridir. Ancaq həmin vakum terapiyaya biz dünyada ən aparıcı klinikalarında bugün lazer şüalarından istifadə olunur ki, artıq biz də edirik həmin vakumla süni ereksiya yaratmağın plus ora lazer şüaları verməklə əlavə kapilyarların əmələ gəlməsi və zəiflikdə bunun əvəz olunmaz bir vasitədir. İndi gördüyünüz bizdə xroniki infeksion xəstəliklərdə azonlaşdırma vardı. Bu hər kəsə məlumdur. Və indi vena daxili lazerin yeridilməsi. Yəni, bu Azərbaycanda təkcə deyərdim ki, Dr. Can Polad klinikasındadır və bu bir işi aparırıq. Xroniki infeksiyalarda və yaxud burada bir şey də var ki, laboratoriya həqiqətən də güclü olmalıdır. Nəyə görə? Çünki bu terapiyaların keçirilməsi, aparatı avadanlığı gətirməyə kimsə də cəhd edir, gətirirlər. Nəticə olmur. Nəyə görə? Çünki bu işin aparılmasında təkcə androloq yox, terapevtlər və yaxud kardioloqlar və yaxud endokrinoloqlar ki, burada laboratoriya mütəxəssisləri ki, qanın hər bir formalin elementinə baxılmasıdır və hansı avadanlıqdan, aparatdan nə vaxt istifadə etmək lazımdır, bu əsas məqamlardan biridir. Məsələn, lazer, vena daxili lazerin yeridilməsi çox uğurla həyata keçirilir və keçiriləcək və bu elmin son nailiyyətidir. Və bunu, yenə də deyirəm ki, Dr. Can Polad klinikasında bizdə var və bu proseduranı biz edirik. Və indi doktor göstərir Alman kreslosu, məsələn, doktor dəfələrlə bu prosedura haqqında söyləyib və xroniki prostatitdə və yaxud xroniki sidik bayaq söylədiyimiz struktur xəstəliklərdə keçirilirdə bu altdan həm dalğalar verməklə, maqnit sferası yaratmaqla və də kontakt üsulu ilə təsir etməklə xroniki prostatitdə çox gözəl təsirə malikdir. Və bu maqnit, üzr istəyirəm, Alman kreslosu haqqında. Ümumilikdə götürdükdə bu göstərilən bu bir müddətdir, vaxtdır ki, bir 10-15 dəqiqəli video çarxdır. Amma Dr. Can Polad klinikasında həddindən artıq avadanlıqlarımız var. Bilirsiniz, sonsuzluğun, cinsi zəifliyin, androloqiya elmini fizioterapiyasız təsəvvür etmək ümumiyyətlə mümkün deyil. Və biz bunu dəfələrlə danışmışıq, dəfələrlə bu mövzu haqqında söyləmişik. Və bu müalicə sxeminin qurulmasında təkcə fizioterapevtik aparatlarla deyil, həm dərman preparatlarının seçilməsi, ikinci növbədə həmin avadanlıqların qorunması. Məsələn, bayaq doktor söylədi, diaqnostikasında bunun və bu gördüyümüz okuyan Doppler aparatıdır ki, yəni məlumdur ki, penil Doppler cinsiyyət orqanına gedən qanın axınının hesablanması sadəcə olaraq dərman preparatını vena daxili yeritmək və kaverna üzrə sistem yeritməklə ereksiya vəziyyətini yaratmaqla baş verir. Amma biz cinsiyyət orqanını ereksiya vəziyyətinə yaratmadan həmin penil dopleri edə bilirik bu aparat vasitəsilə. Bu gördüyünüz vakum üzr istəyirəm burada. Bu göstərdiyimiz avtomat spermoqrama aparatıdır ki, hansı psixoloji xəstəlikdən əziyyət çəkənlər də eykuliyyatın gəlməsindən, yaşlı insanlarda eykuliyyatın gəlməsindən əziyyət çəkən insanlar üçün avtomat sperm götürən aparatdır. Bu gördüyümüz Delfin aparatında, bu görürsünüzmü, vakum şəraitində xüsusi dərman preparatları yeritməklə cinsiyyət orqanının havasız şəraitdə masajıdır ki, hansı ki bu da arteriyalarda, venalarda olan çatışmamazlığı aradan qaldırmasına və qan dövranının sürətlənməsinə havasız şəraitdə su ilə masaj, su orada müxtəlif dərman preparatları olur, yəni görəndiyi kimi də su deyil. Amma o dərman preparatları vasitəsilə masaj etməklə cinsi zəiflikdə əvəz olunmaz bir vasitədir. Ümumilikdə götürdükdə söyləyirik, fizioterapiyanın sonsuzluqda, cinsi zəiflikdə rolu əvəzsizdir. Sadəcə olaraq bəzi nüanslar var ki, hansı ki bunların fizioterapiya, məsələn, şəxsən mən deyirəm ki, Dr. Can Polad klinikasından görüb götürən klinikalar da oldu. Və bunun, amma son gəlmir, çatmır. Yəni, nəsə nüanslar var ki, hansı o nüansların da yerinə, məsələn, uretral bu gördüyümüz
uretral və yaxud düz bağırsaqdan daxil olmaqla lazer şüalarının verilməsi və yaxud termo müxtəlif 45 dərəcə qədər istilik verməklə xroniki proseslərdə və yaxud uretral dərman preparatlarının birbaşa olaraq kanala yer edilməsi bu ucluqlar vasitəsilə biz həyata keçiririk. Və belə yəni göstərdiyimiz, yenə də deyirəm, bu 10-15 dəqiqəlik bir rolikdir, belə hava. Məsələn, maqnit aralıq nahiyəsinə maqnit sahəsi yaratmaqla bu da xroniki proseslərdə müalicə məqsədi ilə istifadə olunan avadanlıqlarımızdır. Belə avadanlıqlarımız çoxdur və bu azon terapiyadır. Bu kanala metronidazolun yer edilməsidir. Bu dərman preparatını biz uretral kanala yer etməklə birbaşa olaraq dərman preparatını prostat vəziyyə qədər köçürə bilirik. Bu yerli müalicədir. Bilirsiniz, bu dərman preparatlarının burada stimulyasiya vermək. Bəli, burada xüsusi bu lazer şüalarını birbaşa olaraq hər bir xəstəyə individual olaraq istifadə olunması düz bağırsaqdan. Belə avadanlıqlarımız yenə deyirəm çoxdur. Ümumilikdə götürdükdə hər bir müalicə sxeminin qurulmasında təkcə avadanlıqlarla deyil, niyə effekt vermir? Onu bayaq söylədim ki, götürürlər, istifadə edirlər. Hər bir xəstəliyin müalicəsi üçün istifadə olunan avadanlıqların bir göstəriciləri var. Hansı xəstəlikdə bu mümkündür? Bəzən avadanlıqları kör təbii şəkildə istifadə etməklə digər problemlərin yaranmasına səbəb olur. Və bu avadanlıqların ümumiyyətlə sonsuzluğun müalicəsində əvəz olunmaz rolu var. Nəyə görə? Çünki dəfələrlə doktor Canpolad İmanovla da rastlaşmışıq ki, azospermiya məsələn diaqnozu qoyulan, sıfır diaqnozu qoyulan dəfələrlə xəstələr olub ki, müraciət ediblər görünmə sahəsində məhz həmin avadanlıqların hesabı ilə. Bu gördüyünüz prostat vəzinin masajı çox vaxt düz bağırsaqdan daxil olmaqla barma palpasiya yolundan eləyirlər və prostat vəzinin zədələnməsinə gətirib çıxardır. Biz bu mövzu haqqında danışmışıq, hansı ki daş ola bilər, hansısa bir fibrozlaşmış toxumaya təsir edə bilərlər. Amma bu gördüyünüz prostat vəzinin ümumilikdə heç bir zədər yetirmədən ümumilikdə götürdükdə dairəvi şəkildə vəzinin masaj olunmasına hesablanmış bir addımdır. Sonsuzluğun müalicəsində bu gördüyümüz avadanlıqların ümumiyyətlə həm uretral kanala dərman preparatlarının yer edilməsidir, Alman krestoslu vibrasiya verməklə, vakum pompaların lazerlə, lazersiz yer edilməsidir və ilaxır bu avadanlıqlar qan dövranının sürətləndirilməsinə atılmış avadanlıqlarımız da var. Bu götürdükdə elə olur ki, görünmə sahəsində tək-tək spermatozoidlər yaranır və bu ən azı ayda bir xəstə ilə ən azından biz rastlaşırıq. Doktor, çox özür dilerim, bu nə prosesdir? Və bu aparat, gördüyünüz aparat bu da yerli maqnit və lazer verməklə göbək altı nahiyədən və yaxud bu da eyni funksiyaya malik. Bu yerli götürəndə bir var, bu aralıq nahiyəsinə verməklə və o gördüyünüz datçiklər vasitəsilə isə xüsusi nahiyələrə maqnit verməklə cinsi zəiflikdə və xroniki çapıqlaşmış toxumaların müalicəsində əvvəzsiz malik. Bu aparat indikator vasitəsilə biz aparatın lazerin işləyib işləməməsini yoxluyuruq. Və bundan sonra xəstələrə bu sterilizasiya haqqında bax hər bir, bilirsiniz, burada hər bir xəstəyə individual getirməklə əlavə və ikinci bir məsələ ən düzgün burada sterilizasiya işləridir. Bəli. Yəni xüsusi hər bir xəstədə ola bilər ki, hansısa bir bu andrologiya elmində sterilizasiya ən yüksək səviyyədə olmalıdır. Çünki gələcəkdə xəstələrdən bir-birindən nəsə, çünki bura infeksion xəstəliklərlə işləyirik və burada bu iş çox yüksək səviyyədə qurulub. Və ikinci bir məsələ bugünkü gün məsələn doktor Canpolad klinikasında patok aparatı haqqında yəqin gələn verilişlərdə biz qoyulacaq bu aparat haqqında danışacağıq. Biz azonlaşdırmanın məsələn biz keçən verilişdə söylədik həm vaginalını, həm də düz bağırsaqdan azon dedikdə birbaşa olaraq vena daxili azon nəzərdə tutulur, amma indi biz düz bağırsaqdan və qadınlarda vaginal yolla azonlaşdırma aparırıq və ikinci bir məsələ xroniki prostatitdə və düz bağırsaqda olan problemlərdə ağ naftalan üsulu ilə elektroforez. Bu da artıq mütəxəssis dəvət olunub, mütəxəssislər çalışırlar bizdə, hansı ki ağ naftalanın xroniki prostatitdə rolu əvəz olunmazdır və həmin ağ naftalanı elektroforez üsulu ilə düz bağırsağa yer etməklə gözəl nəticələr aldıq. Və ikinci bir məsələ xüsusi patok aparatının xüsusi avadanlıqları var ki, həmin ucluq
yolları var ki, həmin xəstələrdə, məsələn, erkən boşalmadan əziyyət çəkən xəstələrdə və yaxud cinsi zəifliyi, məhz sinir mənşəli cinsi zəifliyi olan insanlarda həmin avadanlıqlar və ucluqlar vasitəsilə, sonra ikinci bir məsələ dəfələrlə rast gəlmişik, hiperaktiv CD kisələri olur ki, məsələn, həmin xəstələrdə prostatın adenoması yoxdur, prostat vəzi normaldır, amma bu insana illərlə söylənilir ki, səndə xroniki prostatit var, prostatitdən müalicə olunur, amma burada diaqnoz hiperaktiv CD kisəsi, yəni CD kisəsinin müxtəlif vaxt dövründə, hər hansı bir onurğada olan cərrahi əməliyyatdan sonra və yaxud aldığı bir travmadan sonra CD kisəsində yaranan çətinliklərdən, CD kisəsində innervasiya pozulmasından sonra yaranan CD saxlanmazlığıdır ki, həmin avadanlıqlar vasitəsilə biz bu işi mükəmməl həyata keçiririk. Yəni, bu təkrar görüntüdür, burada vakum terapiyadan söhbət gedir. Ümumilikdə götürdükdə sonsuzluğun cinsi zəifliyi müalicəsində niyə məhz Canpolad doktorun klinikasını seçilməlidir? Bu avadanlıqların gətirilməsi, bu avadanlıqların işlədilməsi, bu bir əziyyət tələb edir və bir əziyyətin qarşılığında sadəcə olaraq doktorun həmişə xəstələrlə bir sözü var ki, hər bir xəstəni insan ilk növbədə öz yerinə qoymalıdır. Hər bir özünə qiymət verən, öz şəxsiyyətinə qiymət verən bir həkim. Və bunun, bu tip aparatların ümumiyyətlə, bunların sayı bizdə həddindən artıq çoxdur. Həm filialımızda, siz də söylədiniz, həm öz klinikamızda. Və məsələn, bu xüsusi ucluqlar vasitəsilə vibrasiya vermək. Bu vibrasiyanın bizdə digər aparatlara da qoşulan ucluqları var. Məsələn, xroniki toxuntulayıcı axacaqların keçiriciliyindən yaranan azospermiya, yəni sıfır. Bu hormonların səviyyəsi onu göstərir ki, xayalarda spermatozoidlər var, amma çölə çıxmır. Və həmin toxuntulayıcı axacaqlara kontakt üsulu ilə vibrasiya təyin etməklə keçiriciliyin artılmasına seçilmiş adım. Azekerit dünyaca məşhur azekeritdir, bəli. Hansı ki, parafin və tərkibində qeyri mineral maddələr olan Ukraynada gətirilib. Və bu xəstələrdə, məsələn, bu sırf onurğa ağrısından və arıqlamaq üçün məqsədi ilə, məsələn, testosteronun miqdarı az olan insanlarda, hansı ki, biz burada diaqnoz kimi qoyuruq, hormonal dəyişiklik, testosteronun digər qadın hormonuna keçməsi, zəiflik fonunda yerli qan dövranını sürətləndirmək məqsədi ilə aparılan proseduradır. Yəni bu bəli, kiçik çana orqanlarında ümumilikdə götürdükdə, yəni bu qədər şeyin göstərilməsi bir yarım saata, bir saata çatdıracaq bir şey deyil, amma bəri başdan söyləyirik ki, iş görülür. Əsas odur ki, bilirsiniz, məqsəd iş düzdür və iş düz olduqda nəticə də olur. Məsələn, uretral kanala dərmanların yeridilməsidir və yaxud lazer şüalarının birbaşa matrix urologiya vasitəsilə bizim kanala yeridilməsidir və yaxud düz bağırsaqdan lazer şüalarının verilməsidir, vakum yolu ilə lazer şüalarının verilməsidir, göbəyaltı nahiyədən kontakt üsulu ilə. Bu qədər bu etdikdən sonra istər-istəməz nəticə də olur. Nəticə də diaqnoz düzgün qoyulmalıdır. Avadanlıqlardan bayaq doktor söylədi, laborator müayinənin dəqiqliyidir. Məsələn, prostat şirəsinin götürülməsidir. Prostat şirəsində düzgün bilirsiniz, cinsi zəifliyi olan insanlarda niyə çox vaxt effekt vermir? Birincisi, bir xroniki prosesi olan bir insan, iltihablaşmış bir daxili reproduktiv orqanlarda iltihabı olan bir insana götürüb bu tərəfdən gücləndirici dərman preparatlarını, məsələn, götürür, hansısa bir dərman preparatını üzr istəyən firma işçisi gətirdi ki, bu dərman preparatı buna kömək edir. Elələr də olur. Və verirlər dərman preparatını, 10 gün, 15 gün, 20 gün ərzində üstünlük əldə edirlər. Ondan sonra söylüyor ki, məndə yenə əvvəlki vəziyyətim qalır. Niyə? Çünki xroniki proses, bir vaxtında keçirilmiş bir infeksiyon və yaxud durğunluqdan yaranan bir xroniki prostatitdə həmin dərman preparatları qan dövranını sürətləndirir. Və qan dövranını sürətləndikcə də ikinci bir problem xroniki formadan kəskin formaya çevirir həmin infeksiyon xəstəliyi. Və burada bizdə bir söz var da, göz düzəldən yerdə burada cinsi zəifliyi müalicə olunur, amma ikinci bir tərəfdən xroniki proses kəskin formaya çevrilir və xəstədə artıq ifrazatın gəlməsinə səbəb olur və yaxud ağrıların artmasına səbəb olur. Və buna görə də bu iş bir ardıcıllıqla olmalıdır. İlk növbədə xroniki proses yığışdırılmalıdır. Bu da təkcə dərman preparatları vasitəsilə deyil. Yenə də rəhbərimiz sağ olsun ki, yanımızda da söyləyirəm ki, bütün avadanlıqlar bir kompleks olmalıdır. Həm fizioterapiya, həm laboratoriya, həm həkimin öz kəşfi və plus bunlarla yaraşı xüsusi fizioterapevtik həkimlərin köməyi ilə bu işlər görülür və uğurla həyata keçirilir. Bir sözlə desə, əgər özünüz də buna şahid olmaq istəyirsinizsə, Doktor Canpolad klinikasına buyurub gələ bilərsiniz. Reklamlardan sonra davam edəcəyik. Kanalı dəyişməyin.
Biz devam edirik mühendislerim. Sizin səhətə baxırsınız, biz canlı efirdəyik. Canpolad doktor, buyurun. Diagnostikada olan çətinliklər, hansı çətinliklərlə rastlaşırsınız? Gördüyünüz kimi, hörmət tamaşaçılar, bütün bu deyək ki, rolikdə olan aparaturaların hamısı, yəni həm diagnostik, həm malcəvə aparatlar, urologiya, andrologiya sistemində olan bütün çətinliklərin bir daha da yəqin ki, sizlərə məlumat verdi. Hı hı. Bilirsiniz, mən bu günlərim səmimi istəyirdim deyə danışaq ki, bu əziz gündə, bayram günündə hər bir xəstəni gəlin özümüzü qoyaq onun yerinə. Əlbəttə. Qəbul edək ki, bu xəstə biz özümüz onun yerində olsa daha gözəl olardı və problemini daha yaxşı həll etmək olardı. Bilirsiniz, bəzən olur ki, xəstələr allanırlar. Xəstələr deyək ki, qeyri-mütəxəssislərin əlinə düşürlər. Və yaxud da deyək ki, bu qeyri-mütəxəssislər onsuz da bilir ki, bu xəstəni müalicə edə biləsi deyil. Xəstəni yorurlar, ora göndərlər, bura göndərlər və xəstə son dənciyir, xəstə küsür. Xəstə narahat olur və demək olar ki, o klinikaya bir daha çönmür. Əlbəttə. Və burada böyük məqamlar nədir? Demək, sonsuzluq probleminin bir çox səbəbləri vardır, ələ xüsusən. Səbəbləri nədir? Burada ola bilər ki, infeksiyon səbəbdir, ola bilər kişilərdə damar patologiyasıdır. Ola bilər ki, burada deyək ki, hormonu sistemdə dəyişiklik var. Ola bilər psixoloji faktorla bağlı burada müəyyən zədə ola bilər. Və burada bilirsinizmi, ikinci tərəf xanımlarda bu ola bilər ki, follikul vaxtında yetişmir. Ola bilər ki, burada boruların mənfəzi tutulub. Ola bilər burada xanımlarda antispiman, antitel var, hansı ki, bu spermatozoidləri həmən məhv edir. Ola bilər ki, qadınlarda uşaqlı yonda pH həddən artıq turşuğa doğru yüksək meyillidir. O da spermatozoidləri məhv edir. Və bu zaman bilirsinizmi, bunların hamısı bir-bir çözələnməlidir, bir-bir baxılmalıdır. Ancaq təəssüflər olsun ki, deyək ki, heç xanımı müalicə edirlər, kişini axtaran yoxdur. Çünki kişi deyir ki, ya 3 il bundan əvvəl hamilə qalmışdı, uşağı saxlaya bilmədi, problem ondadır, məndə problem yoxdur. Və yaxud deyir, mənim Rusiyada uşağım var, burada da olmalıdır, niyə olmur, bu mənlik bir problem yoxdur. Bilirsiniz, bu cür problemlərlə mən hər gün demək olar ki, rastlaşıram. Və burada hamıya bir dəfəmlik demək istəyirəm ki, bütün hörmət tamaşaçılarımız, uşaq problemini heç vaxt yalnız bir nəfərin müalicəsilə heç vaxt o işə getməyin, o işə başlamayın. Və yaxud o gün mənim xəstəm gəlibdir, müalicə gedir. Müalicə gedə-gedə mən buna iynə təyin etmişəm bir gündən bir. Yoldaşı yazıq, çox çətinliklə ağlaya-ağlaya deyir ki, doktor, İynə vuran günüsü deyir, araq içmir, araq içən gündə iynə vurmur. Bir gün araq içir, bir gün iynə vurur. Bir gün araq içir, bir gün iynə vurur. Bu cür nə uşaq problemini həll etmək mümkün deyil. Uşaq problemində adicə deyək ki, spirtli içkinin, acının, turşunun, duzlunun, qazının 6 ay, 1 il qadağı olmalıdır. Yəni, bunlar qıcıqlandırıcılardır, bunlar demək olar ki, bu prosesə mane olan proseslərdir. Eyni zamanda istəyərdim, deyəm ki, çox vaxtı sperma analizatoru deyək ki, o spermogramadan danışmaq istəyirdim ki, burada spermatozoidlərin sayını düzgün vermirlər, düzgün təhlil edə bilmirlər və düzgün, qeyri-düzgün təhlillən kişi məndə heç bir problem yoxdur deyərək tutturmur. Deyək ki, müalicəyə tabi olmur, xəstəliyini boynuna almır, xəstəlikdən yayınır yazı xanımlara, müalicələr verirlər, onlara hormonlar o qədər verir ki, xanımlar kökəlirlər, pilənirlər, tüklənirlər, saçları tökülür. Və bu illərlə davam edir, qaraciyər dağılır, məda dağılır, dalağa mənfi təsir olur. Bilirsinizmi? Olmaz. Bunların hamısı yığışmaq lazımdır. Və yaxud da deyək ki, kişiləri sonsuzluq problemi yaşayan kimi həmən varikoseldən var mı, yox mu, heç kim aidiyyəti yoxdur. Əməliyyat edirlər. Və əməliyyat edirlər, o zaman artıq demək olar ki, uşaq problemi bir o qədər də ağırlaşır, bir o qədər də dərinləşir. Mənim yanıma sonsuzluq müraciət edəndə, varikosel əməliyyatını keçirdibsən deyəndə mən biraz əlim ayağım boşalır. Yəni, çünki bilirəm ki, mən bu insana daha yaxşı kömək edə bilməyəcəm. Çünki varikosel əməliyyatından sonra həmən insanlarda, xaya damarlarında demək problemlər biraz da ağırlaşır. Mənim verdiyim dərmanda damarla gedib ora çatmalıydı. Bu damar artıq bağlanıbsa biri, o birisi də demək sıradan çıxıbsa, burada dərman necə getməlidir və onun effekti az olur. Biz çalışır, 25 dedi mən, bu işlə məşğulam və burada mən görmüşəm ki, varikosel əməliyyatı keçirmiş insanların spermatozoidlərinin sayını artıra bilmirik dərmanlarla. Əgər əməliyyat olunmuyubsa, o dərmanlarla spermatozoidlərinin sayını biz çox rahat qaldıra bilirik, artıra bilirik və bununla da kişi sonsuzluğunu
problemini həll edirik. Eyni zamanda spermanın analizlərində orada demək ola bilər ki, hərəkətli faiz spermatozoiddən aşağı olur. Bu nədən olur? Bu pH yüksək olanda, deyək ki, toxum kisəsində fruktoza fermentinin defisiti olanda, prostat vəzində kişirəsinin defisiti olanda və eyni zamanda infeksiya proses pH dediyim kimi adi mikoplazma, roplazma spermatozoidlərə yapışaraq onun hərəkətli faizini aşağı salır. Baxırsınız, bunların hamısı diferensiasiya olunmalıdır. Bunların hamısı dəqiqliklə müayinə olunmalıdır ki, o problemi itirəsiniz. Ancaq nə deyirlər? Spermatozoidlərin aktivli faiz aşağıdır, say aşağıdır, varikoseldəndir. Gəl yıxaq aparasiya eləyək. Həmən aparasiya eləyirlər ki, bu saat onu düzəldəcək, 6 aydan sonra uşağın olacaq. 6 aydan sonra baxırlar ki, 5-10 ədəd spermatozoid ya qalıb ya yoxdur. 10 milyon spermatozoidi yoxa çıxıb. Bilirsinizmi? Bunları etmək olmaz. Və xəyada şikayət eşidən kimi də varikosel əməliyyat edirlər. Amma bilməlidirlər, bunu ağrını həm də deyək ki, prostatdan sinir təzminə ötürə bilər. Həm də xəy artımının özünün ağrısı iltihabı ola bilər. Xəy artımının iltihabında ağrı ola bilər. Bunu bilmək lazımdır. Yüzlərə xəstə var deyir, ağrım var idi, getdim, həmən damarı kəsdilər. Heç ağrıya fərq etmədi, əksin ağrım biraz artdı. Bilirsinizmi? Bunların hamısı qeyri-yanlış, düzgün diaqnozun olmaması. Mütəxəssislərin düzgün bu problemləri həll etməməsidir. Ona görə hər bir kəs həmişə mütəxəssis axtaranda, klinik axtaranda düzgün seçməlidir. Bir bəyək doktorumu çox gözəl dedi bu müalicəvi aparatlarla deyək ki, danışarkən. Orada bilirsinizmi, həkimin əlinin altında o aparatlar yoxdursa, andrologiya elmindən yaxşı olar ki, məşğul olmasınlar. Çünki andrologiyada artıq problem o zaman yaranır ki, ən çox da burada infeksiyon problemdə, durğunluq problemində, adi durğunluq varsa, deyək ki, prostat vəzdə bu cinsi zəiflik verirsə, əgər bu aparatlar həmən qanı limfanı qovmursa, prostat vəzi masaj edərək onun şirəsini qovmursa, demək orada dərmanı verməklə heç bir nəticə əldə etmək olmaz. Əksinə, həmən dərmanların, gücləndirici dərmanların apteklərdən alınaraq, dostlarının məsləhətindən alınaraq, özləri özlərinə məsləhət bilib alaraq, özləri özlə müalicə edən insanlar bilməlidirlər ki, onlar o gücləndirici dərmanı qəbul etməklə 10-15 dəfə, demək bunların işi normal gedəcək. Ancaq ondan sonra o dərmanlar ona kömək etməyəcək və bundan sonra isə həmən insanlar bilməlidirlər ki, müalicələrini 2 qat, 3 qat ağırlaşdırdılar. Bilirsinizmi? İnfeksiya deyək ki, qanla yayılır. Əgər orada deyək ki, infeksiya hara gedə bilmirsə, gücləndirici dərman qəbul edəndə ereksiyanı yaratdığı kimi qan dövranını da sürətləndirir və qan gedə bilmədiyi yerlərə də gedir. Yəni, məcbur gedəndə də qan da həmən infeksiyaları hər yerə yaya bilir və bununla da problem daha da ağırlaşır. Görürsünüzmü, bu aparatların hamısı əlin altında olmalıdır. Bu diaqnostik aparatlar, müalicəvi aparatlar, bunlar olmalıdır, hörmət tamaşaçılar. Bunlar yoxdursa, sizlər bilin, kağızla, ruçkayla artıq o zaman deyil. Resept yazacaqlar, reseptlə problem əl olacaq. Özü də resept necə yazırlar? Çox vaxtı qinikologlar, mənim həmkarlarım, xahiş edirəm bunu etməyəm, bu əziz gündə sizdən xahiş edirəm. Götürürlər kişilərə, resept yazırlar, spermograma bir dənə, haradasa bir yalançı sperma anagrama etdirirlər. Ona da resept yazırlar ki, bunu da ver kişinin qəbul eləsin, uşağınız olacaq. İnsanlar inciyir, insanlar küsür, insanlar bilirsinizmi, çox pis olurlar, inamını itirir. Bütün səhiyyə qarşı, həkimlərə qarşı, deyək ki, bizim respublikamıza qarşı, öz belə deyək de, bunlar çox küsür deyir, gedirəm İrana, gedirəm Türkiyəyə. Gedib orada da bir şey edə bilmirlər. Amma bilirsinizmi, özümüzün İrandan da, Türkiyədən də daha güclü mütəxəssislərimiz var, daha güclü klinikalarımız var. Sadəcə olaraq, bilirsinizmi, işi bilməyənlər çoxdur, işi bilənlər azdır. Və buradaca insanlar o işi biləni tapana qədər çox böyük əziyyətlər çəkirlər. Və ona görə də bundan küsmək, incimək olmaz. Və mütəxəssislə bağlasın, bir klinika gedirsən, bir soruş sənin əlində nə var, sən mən nəylə yoxlayacaqsan, necə yoxlayacaqsan. Xəstə gəlir, xəstə ilə biz yarım saat söhbət edirik, doktor deyir. Nə qədər sənin ölsələn var, hər adamla bu qədər danışırsan. Deyirəm, bəh, xəstəni necə qabır? Deyir, biz getdi, yüzümüzə baxdı, sırazı yazdı ki, get bu analizi ver. Sonra da yüzümüzə baxdı, resept yazdı. Bilirsinizmi? Bu, belə görüblər bu insanlar. Bunları bir müayinə edən olmayıbdı, müalicə edən olmayıbdı. Ancaq bu aparatların köməkliyi ilə bütün proseslər görsün, bax, orada deyək ki, kateterin silik kanalına salınması, ora yerli olaraq dərmanların yer edilməsi, ən 95% halda infeksiyanı məhv edir. Bu xronik infeksiyaları. Eyni zamanda termoterapiya orada
45 dereceye kadar temperatura kalkır ve orada olan xroniki iltihabı hemen kateterin termoterapiya istilik veren onların içinde xüsusi spirallar var. Yanır ve o demek olar ki istiliklə o iltihabı getirir. Magnet müalicəsidir o. Aralıq hissəyə qoyulur, prostat və toxum çıxaran yollara toxum hissəsini demək maqnit şüaları ilə onun iltihabının yığışmasına birbaşa kömək edir. Gördünüz mü? Metronidazol. Bax o dərman birbaşa kanala geridilir. Hansı ki metronidazol tabletka formasında biz veririk. O ora 20-30% kömək edə bilər. Ancaq bu 85-90% halda yerli gedərək trixomoniozu, deyək ki, xroniki trixomoniozları infeksiyaları məhv edir. Hörmətli tamaşaçılar, bunun metronidazolun yerinə çox gentamisindir. Deyək ki, biseptoldur, dərmanı, iğnəsi, yəni onun mayesi vurulur ora, dexametazon vurulur, hidrokortizon vurulur və s. Bilirsinizmi? Bunlar hamısı xəstələri müalicə etmək üçündür və əldə olmalıdır ki, biz yüksək işləyirik. Ona görə də bizim bugün yüzlərlə hamləmiz var, uğurlarımız bu qədər günü-gündən yüksəlir. İnşallah bundan da yüksəklər nail olsunlar, yəni nəticələr və məhzlərin bir daha xatırladıram ki, öz sağlamlığınızı və ailə üzvlərinin sağlamlığını məhz Dr. Can Polad klinikasına etibar edə bilərsiniz. Sonsuzluqdan əziyyət çəkən insanları məhz bu klinikaya dəvət edirik. Sizə təşəkkür edirəm, minnətdarım, bir daha bayramınız mübarək olsun. Məhzlərim, xoş istirahatlar sizə arzu edirəm. Mən Lali Mustafayeva sizinlə sabaha qədər sağolaşıram. Sağ olun və çalışın, hər zaman sağlam olun.